Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli kanal izləyiciləri. Oktyabrın 24-ü dövlət qulluğu imtihanı var və buna görə də mən istəyirəm sizinlə hər zaman olduğu kimi ənənəmizə sadiq qalaraq imtihan öncəsi Azərbaycan dili suallarının izahına baxaq ki, suallarımı bilirsiniz ki, hər zaman qəbul modelinə tam şəkildə uyğundur. Əsas məqsədim suallarda sizə öyrədici xarakter daşımaqdır və buna görə də gəlin bir suallarımıza keçid edək. Nənəm bizə kənddən ağası gətirmişdi. Əgər siz hər video dərsimi izləsəz və qeydlərinizi götürsəz, sonda özünüzdə xeyli dərəcədə inkişafı görəcəksiniz və beləliklə sizdə heç bir boşluq və yaxud da bir problem qalmayacaq. Aha. Deməli, biz keçirik növbəti sualımıza. Bizdən istəyir ki, nənəm bizə kənddən ağartı gətirmişdi. Əvvəlcə baxırıq, mütləq qeydlərinizi götürün. Deyir, bizə deyir düzəltmə söz. Əvvəlcə bilməlisiniz ki, burada düzəltmə söz hansıdır? Burada düzəltmə söz ağartı sözüdür. Və bizdən istəyir ki, hansı nitq hissəsindən yaranıb. Qeyd edin, hər də video dərsdə deyirəm, bir sözün hansı nitq hissəsindən yarandığını tapmaq üçün mütləq son leksik şəkilçidən əvvələ baxmaq lazımdır. İndi gəlin ağartı sözünü təhlil edək. Ağ sözün köküdür. Ağar leksik, t leksik. Son leksikdən əvvələ baxıram. Ağar, ağarmaq feildən yaranan isimdir. Deməli, bu söz feildən yaranıb. Ona görə düzgün cavabımız olacaq C bəndi. Hansı cümlədə bir sözü saydı? Uşaqlar, yadınızda saxlayın. Bir sözü həm say ola bilər, həm ədat ola bilər. Əgər say olsa, onu 2 ilə əvəz edə bilirik. Ədat olsa isə onu 2 ilə əvəz edə bilməyəcəyik. Bir qar yağırdı, gəl görəsən. Bax, burada artıq ədatdır. Qapıda biri dayanmışdı. Burada qeyri-müəyyən əvəzlikdir. Gecikənlər bir-bir içəri keçdilər. Burada bir-bir sözü zərfdir. Ümumiyyətcə, eyni sözün təkrarı ilə yarananda zərf olacaq say. Yəni, ki sayın təkrarından yaranmışsa o zərfdir. Əmim bir qız atasıdır. Burada biri 2 ilə əvəz edə bilərdiniz. Deyə bilərdiniz ki, əmim 2 qız atasıdır. Ona görə bizim düzgün cavabımız olacaq D bəndi. Ay aman, deyəsən sən də onlara tərəf çıxırsan. Bəs nə vaxt məni anlayacaqsan? Deməli, ay aman, ay burada nidadır. Deyəsən modal sözdür. Sən də, dadə, əgər. Dadə həm ədat ola bilər, həm bağlayıcı. Bundan öncəki video dərslərimizə baxmışsınızsa, orada mən hər dəfə qeyd edirəm. Dadə həm ədat olar, həm bağlayıcı. Əgər burada sən də onlara iştirak mənası bildirirsə olacaq bağlayıcı. Burada tərəf çıxmaq, əslində tərəf sözü yönlük hala qoşulanda qoşma olurdu. Amma burada yönlük halda yanında işlənməsinə baxmayaraq, burada tərəf çıxmaq ikisi birlikdə bir feil gedir deyənə. Burada tərəfi qoşma kimi götürmürük. Bəs ədatdır və salam. Deməli, nida, modal söz, bağlayıcı, bir də ədat. Yəni, düzgün cavabımız olacaq B bəndi. Hansında qeyri-müəyyən yerlik halda olan iki isim var. Qeyri-müəyyən yerlik, ümumiyyətcə yerlik alan şəkilçisi ın-ini ündür. Qeyri-müəyyən yerlik halda isə şəkilçi gizlənir. Hamımız iftar süfrəsi ətrafında toplaşmışdıq. İftarın süfrəsi qeyri-müəyyən yerlik aldı. İftarın süfrəsinin ətrafı yenə də qeyri-müəyyən yerlik aldı və iki dənə söz işlənib. Necə yadınızda saxlayın, yerlik üstə gəlinsin, mənsubiyyət şəkilçili söz. Mütləq yerlik ol, özündən sonra mənsubiyyət şəkilçili sözü istəyir. Ana oğlunu qarşıladı, onlar görüşdülər və ananın həyəcandan ürəyi bək döyündü. Qarşı, qarşıla. Burada qarşılıq bir, ümumiyyətcə, hər hansısa bir qrammatik məna növünə aid şəkilçi yoxdur. Ona görə də şəkilçisi olmayan növü götürəcəyik, məlum növ. Görüşdülər, gör, görüş, ış, iş, uş, ış. Qarşılıq bir gəlik növün şəkilçisidir, ona görə götürəcəyik. Həyəcandan ananın ürəyi bək döyündü, özü-özünə döyünüb, bu da olacaq qaydış növ. Ona görə bu olacaq, deməli, məlum, qarşılıq bir gəlik və qayıdış. Düzgün cavabımız C variantı olacaq. Hansında feili sifət tərkibi isimləşib? Ümumiyyətcə, feili sifəti bilmək lazımdır, bir də onun tərkibini bilmək lazımdır. Daha sonra isə isimləşməsini bilmək lazımdır. Yəni, sualı bu tipdə pilləli şəkildə qurmamda məqsəd odur ki, siz dərsin mahiyyətini, mövzun mahiyyətini başa düşəsiniz. Feili sifətin şəkilçiləri an, acaq, ası,
Malı. Dıq üstəgəl mənsubiyyət. Bunlar feili sifətin şəkilçiləridir. Tərkib o deməkdir ki, ətrafını söz toplayıb. Məsələn, qaçan oğlan. Burada qaçan feili sifətdir. Amma deyirəm ki, hər zaman dərsdən birinci çıxıb evə qaçan, burada artıq feili sifət tərkibidir, çünki ətrafına söz toplayıb. Bəs isimləşmə nə deməkdir? İsimləşmə odur ki, ismin sualına cavab verir. Siz digər variantlara baxıb, bir də D variantına baxsanız, isimləşəndə ümumiyyətcə ismin suallarına cavab verməyə başlayır. Bax, D variantına baxın, Nərgiz toya gələnləri içəri dəvət etdi. Dəvət etdi, kim Nərgiz, kimi dəvət elədi, toya gələnləri. Anan feili sifətdir. Toya gələn feili sifət tərkibidir. Və cəm hal şəkilçisi qəbul edib, isimləşib. Ona görə də bizim düzgün cavabımız olacaq D bəndi. Omonimlər olan cümləni göstərin. Omonim yazılışı deyilişi eyni mənaları fərqli sözlərdir. Omonimlər arasında məna əlaqəsi olmur. Deməli, uşaqlar, yanınızda saxlayın ki, tələffüzə görə omonim götürə bilmərik. Vurğuya görə omonim götürə bilmərik. Sonra tələffüzü vurğu. Uzanmaya görə omonim götürə bilmərik. Məsələn, dava, dava. Bəzən, bəzən. Sonra vurma, vurma. Şaxta, şaxta. Dimdik, dimdik. Görürsünüz, bunlar da vurğuya görə dəyişir. Amma onlara omonim saya bilmirik. Burada uşaqlar, mətin sözü başqadır. Mətin sözü başqadır. Getdi. Kitabı diqqətlə oxu sözünün kökü oxudur, amma arabanın oxu sözünün kökü oxdur. Omonim sözlərin kökləri eyni olur. Bu getdi. Rəşadın ayağı burxulmuşdu, bir də kəndin ayağı. Aralarında əlaqə var. Çox mənalı. Şaxta çox sərt idi, bir də şaxtanı tərk etdilər. Burada vurğuya görə dəyişir. Vurğuya görə dəyişən sözləri omonim saya bilmərik. Ona görə düzgün cavabımız qalır A variantı. Onun yarası sızıldırdı, bir də çalış öz xalqının işinə yara. Bir var yara, bir də var yaramaq. Yəni görürsünüz, kökləri, sözlərin özləri belə eyni qalır. Ona görə biz bunu düzgün cavab hesab edə bilərik. Qeyri-müəyyən əvəzliklər. Kimi su daşıyır, kimi, bax burada dəqiq söhbətin kimdən getdiyini bilmirik. Ona görə də qeyri-müəyyən əvəzlikdir bir. Kimi deyirsən, onu çağırım. Burada kimi sual əvəzliyidir. Yəni sualdır kimi deyirəm ki, kimi deyirsən, onu çağırım. Bu getdi. Biri səni gözləyir. Kim gözləyir? Bilmirəm. Qeyri-müəyyəndir. 3. Hər çiçəyin, hər öz bütün filan təyinidir. Bu da getdi. Hər kəs, amma hər kəs, hər şey. Bunlar qeyri-müəyyən əvəzliklərdir. Deməli, düzgün cavabımız olacaq 1, 3, 5. Fonetik norma. Normada fonetik norma sözün düzgün yazılışını tələb edirdi. 3 normamız var. Fonetik, leksik, qrammatik. Fonetik norma haqqında danışaq. Fonetik norma düzgün yazılış və düzgün tələffüzü istəyirdi. Əgər sözü düzgün tələffüz etmiriksə, düzgün yazmırıqsa, fonetik norma pozulub. Burada da digər variantlar da yoxdur. Bircə A variantında bilənlər bilməyənlərə, bilməyənlərə yox, bilməyənlərə, desinlər yox, desinlər, desinlər. Ona görə düzgün cavabımız olacaq A bəndi. Hansı cümlədə tərz hərəkət zərfi işlənmişdir? Zərf hərəkətin tərzini bildirir. Necə, nə cür, nə tərzdə tərzini bildirir və birbaşa hərəkətlə bağlı olur. A variantında, məsələn, desəydim ki, mən üst örtülü danışmağı xoşlamıram, burada zərf olardım. Amma burada cümlə elə deyil. Deyir ki, mən üstü örtülü söhbəti. Burada sifətdir, çünki söhbətə aiddir. Ona görə A variantı getdi. Açıq dərs sifətdir. Xeyri danışdı, feilin qarşısında gəlir. Zərfdir, amma kəmiyyət zərfidir. Az çox xəbərdarsan, nə qədər xəbərdarsan, az çox feilin qarşısında gəlir, amma zərfdir. Tərz hərəkət zərfidir, sadəcə kəmiyyət zərfidir. Ona görə bu da getdi, qaldı B variantı. Oğlan cəld maşına minib oradan uzaqlaşdı, hərəkətin tərzini bildirir, olacaq artıq B variantı. Novruz şənliyinə qızlar, gəlinlər, cavanlar bir sözlə və yaxud da ki, hamı gəlmişdi. Bu, ümumiləşdirici sözdür. Ümumiləşdirici söz həmcins üzvlərdən sonra. Burada nöqtəli vergül düşüb, səhv olub, çap zamanı səhv olub. Burada vergüldür. Qızlar, gəlinlər, tri, cavanlar, tri, hamı. Hamı ümumiləşdirici sözdür. Həmcins üzvlərdən sonra gəldikdə özündən qabaq tri qoyulur. Deməli, əgər həmcinslər, yəni sadalananlar gəlirsə, ondan sonra tirə qoyub ümumiləşdirici sözü yazırıq. Yox, əgər ümumiləşdirici sözdən
sonra həmcinslər gəlirsə, onda artıq qoşa nöqtə işarəsindən biz istifadə edirik. Ona görə düzgün cavabımız olacaq B bəndi. Hansı baş üzvlərin hər ikisi quruluşçadır? Əvvəlcə uşaqlar, biz bu baş üzvləri bilməliyik ki, baş üzvlər nədir? Baş üzvlər mübtədə və xəbərdir və bəs nə zaman cümlə üzvü mürəkkəb ola bilər? O, söz birləşməsindən ifadə olunarsa. Əgər söz birləşməsindən ifadə olunsa, o cümlə üzvü mürəkkəb cümlə üzvü sayılacaq. Və burada Adilin əlində idi xəbər. Nə Adilin əlində idi? Tilovun biri. Əslində cavabımız A-dır. Gəlin digər variantlara baxaq. Müəllim olmaqdır xəbər. Nə Vasifin ən böyük arzusu? Burada xəbər və mübtədə. Amma xəbər ol etlə yaranıb. Biz bunu mürəkkəb söz saya bilərik, amma söz birləşməsi saya bilmərik. Mürəkkəb cümlə üzvü olması üçün o mütləq söz birləşməsi ilə ifadə olunmalıdır. Mümkün deyil, bunu da saya bilmərik. Nə sənin dediyin? Gələcəklər kim? Oxuyanlar. Yol verin. Artıq burada da yoxdur. Ona görə düzgün cavabımız A variantıdır. Yazının növlərindən biri də şəkli yazıdır. Ümumiyyətcə yazının əşyəvi, şəkli, fikri və hərfi yazı növləri var. Və kanalımda siz yazı və onun növləri deyə araşdırma açsanız sizin qarşınıza çıxacaq. Aptekdə pəncərənin üstündəki ilan şəkli bu ideografik yeni fikri yazıdır. Ət mağazasının üzərindəki inək şəkli bu artıq şəkli yazıya aiddir. Çünki şəkli var orada və içəridə də yəni inəkdən satılan məhsullardır, inəkdir. Suyun aşikarla göstərilməsi bu deməli hesab olunur fikri yazıya aiddir. Sonra toy zamanı əl axına qoyulması fikri yazıya aiddir. Nəqliyyat yolunda qoyulmuş nida işarəsi bu da fikri yazıya aiddir. Ona görə düzgün cavabımız B variantı olacaq. Anası güllərə baxdı və dedi. Dialoq şəklindədir. Qoşa nöqtə. Yeni abzasa keçirik. Tri. Ramiz. Ramiz xitabdır. Onu gözündən sonra virgül. Hardan almışsan? Cümlənin sonunda da sual işarəsindən istifadə olunur. Bu vasitəli və vasitəsiz nitq dərsini mütləq baxın. Çünki bilirsiniz, mən alacaq sizə sınaq izah edirəm. Mövzunu tam şəkildə hamısını danışa bilmirəm. Sadəcə mövzu üzərindən keçir edib sualları izah edə bilərəm sizə. Və vasitəli vasitəsiz nitqə baxın. Çünki bu tip suallar dövlət qulluğunda tez-tez rastlaşdığımız sual tiplərindən biridir. Bu əməli yazı nümunəsini əsasən müəllif yazır. Məqsədini bir neçə cümlə ilə ifadə edir. Çap olunduğu yer, tarix, həcm göstərilir və s. Uşaqlar, əməli yazı nümunələri hər imtahan düşür. Ona görə bunu da bilmək lazımdır. Və fikir versinizsə mənim sınaqlarımda heç bir boş cümlələrlə, boş fikirlərlə mən sizi yormuram. Əsas nələr düşürsə onlara baxmaq lazımdır. Və nəşr olunduğu yer, adı, nəşriyyat və s. göstərilirsə, biz artıq bunu götürürük annotasiya. Çünki annotasiyada kitabın əvvəlində olan hissəyə deyirlər, orada ili, kimin üçün çap olunduğu və bir neçə cümlənin, məsələn, kimlər istifadə edə bilər bu kitabdan, kimlər üçün yazılıb, onlar qeyd olunur və bu annotasiya adlanır. Əməli yazı nümunələri ilə bağlı mənim kanalda video dərsim var. Tövsiyə edərdim ki, keçid edib baxasız. Ümid edirəm ki, çox amma çox faydalı olacaq sizə. Bugünü sizə izah etdiyim bu qədər, amma sizə bir şey demək istəyirəm uşaqlar. Oktyabrın 24-ü imtihanı üçün mənim dövlət qulluğuna hazırlaşan namizədlər üçün sınaq qrupu yaradıram. İntensiv sınaq qrupu və 10 günlük proqram olacaq. Bu 10 günlük proqram ərzində biz bütün mövzuları təkrar edəcəyik. Bu tipli sınaqlar və sırf qəbul sualları üzərinə fokuslanmış sınaqlar işləyəcəyik. Hamısını mən bir-bir sizə izah edəcəm. Bütün materialları, PDF-ləri mən sizə göndərəcəm. Ödəniş də çox uyğun qiymətdir. Əlaqə qoşulmaq istəyənlər, əlaqə saxlamaq istəyənlər bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Artıq bir neçə günə biz sınaq qrupumuzun fəaliyyətinə başlayacağıq. Ona görə tövsiyə edərəm ki, gecikməyəsiniz, vaxtında bizə qoşula bilərsiniz. Ümid edirəm ki, az da olsa nəsə izah edə bildim, öyrədə bildim sizə. Qüsurum oldusa üzrlü sayın və bu kanalda əgər ilk dəfədirsə mənim sınağımla qarşılaşırsınızsa, kanala abunə olub aşağı videolara keçid edin. Orada kifayət qədər dövlət qulluğu üçün sınaq paylaşmışam, onları izləyə bilərsiniz. Özünüzə yaxşı baxın, hələlik.